Zelenski xəbərdarlıq edir ki, Ukrayna Mariupol uğrunda döyüşlərə görə sağ qalmanın son həddinə çatır. Biden bildirir ki, Rusiya kiber hücumlar və kimyəvi silahlardan istifadə edə bilər. Rusiya məhkəməsi Kremlin tənqidçisi Navalny'ni 9 il həbsə məhkum etdi. İndi isə daha ətraflı. Ukrayna Prezidenti Volodymyr Zelenski xəbərdarlıq edib ki, Rus işğalının davam etdiyi müddətdə endirilən zərbələrdən sonra ölkəsi sağ qalmanın son həddinə çatıb. Hazırda ən gərgin döyüşlər Mariupol şəhəri uğrunda gedir. Martın 22-sində Ukraynalı müdafiəçilər ölümcül hücumun qarşısını almaq üçün döyüşərkən, indiyədək müharibənin ən gərgin döyüş meydanı olan əsas liman şəhəri Mariupolda partlayışlar və atəş səsləri eşidilib. Rusiyanın atəş gücündə böyük üstünlüyünə baxmayaraq münaqişə boyu müqavimət göstərən Zelenski deyir ki, Ukrayna heç vaxt strateji limandan və ya Xarkiv və ya Kiyevdə daxil olmaqla digər şəhərlərdən imtina edə bilməz. Rusiya qüvvələri üçün Ukrayna Avropanın qapısıdır. Onların ora daxil olmaq istədikləri yerdir, lakin barbarlığın keçməsinə icazə verilməməlidir, deyə o, video bağlantı vasitəsilə İtaliya qanunvericilərinə müraciətində deyib. Biz sağ qalmanın son həddində idi, deyə o əlavə edib. Ukrayna lideri ABŞ, Kanada, Almaniya və İsrailə daxil olmaqla bir sıra digər ölkələrin qanunvericilərinə Rusiya qüvvələri ilə mübarizədə daha çox hərbi yardım istəmək üçün oxşar müraciətlərlə çıxış edib. Hər iki tərəf atəşkəslə bağlı fikir irəli sürmək üçün video bağlantılar vasitəsilə danışıqlar aparır və Zelenski döyüşlərə son qoymaq üçün Rusiya Prezidenti Vladimir Putinlə istənilən formatda görüşün zəruriliyində israr etməyə də davam edir. İnanıram ki, bu görüş olmadan onların müharibəni dayandırmaq üçün nəyə hazır olduqlarını tam başa düşmək mümkün deyil, deyən Zelenski, Ruslarla danışıqlarda əldə edilən hər hansı kompromislərin referendumda Ukrayna xalqının qarşısına çıxarılacağını əlavə edib. Kremlin sözcüsü Dmitri Peskov martın 22-sində iddia edib ki, proses istədiyimizdən çox yavaş və daha predmetsiz gedir. Peskov əlavə edib ki, danışıqların həssaslığını nəzərə alaraq təfərrüata varıla bilməz. Zelenskinin çıxışından sonra İtaliyanın baş naziri Mario Draghi Ukraynanı qəhrəmancasına müqavimətinə görə tərifləyib və Rusiyanın hərəkətlərinə görə tənqid edib. La resistenza di Mariupol, Kharkiv, Odessa e di tutti i luoghi su cui Rusiya hökumətinin təkəbbürü Moskvanın ekspansionist məqsədlərini cilovlamağa və işğalçı orduya böyük bədəl ödəməyə müvəffəq olan Ukrayna xalqının ləyaqəti ilə toqquşdu, deyə Draghi bildirib. Son iki həftə ərzində Rusiya Azov dənizində mühüm liman şəhəri olan Mariupolu mühasirəyə almağa cəhd edib. Şəhərə nəzarəti ələ keçirmək ona Moskvanın 2014-cü ildə zəbt etdiyi Krımla Ukraynanın şərqində Kremlin dəstəklədiyi separatçıların nəzarət etdiyi ərazi arasında quru əlaqəsi yarada bilər. ABŞ prezidenti Joe Biden Rusiyanın Ukrayna işğalının bir ayının tamam olmasına az qalmış ABŞ-a qarşı kiber hücumlar həyata keçirə biləcəyi, eləcə də Ukraynada bioloji və ya kimyəvi silahların yerləşdirilməsi ilə əlaqədar fikirlərin olması ilə bağlı xəbərdarlıq edib. Bazar ertəsi geç saatlarda ABŞ-ın bir qrup iş adamı ilə görüşən Biden, Rusiya prezidenti Vladimir Putinin Rusiyanın addımlarına qarşı üzləşəcəyi birliyin miqyasını təxmin etmədiyini və arxasını divara dirəndiyini deyib. Our unity and the more his back is against the wall, the greater the severity the tactics he may employ. İndi o yaratdığı yeni saxta bayraqlar haqqında danışır, eləcə də bizim Amerikada bioloji və Avropada kimyəvi silahlarımızın olduğunu iddia edir. Sadəcə olaraq bütün bunlar doğru deyil. Onlar həmçinin Ukraynanın da bioloji və kimyəvi silahlara malik olduğunu irəli sürür. Bu onun hər iki silahdan istifadə etməyi düşündüyünə dair aydın işarədir, deyə Biden bildirib. Biden bazar ertəsi həmçinin Rusiya hökumətinin ABŞ sanksiyalarına cavab olaraq potensial kiber hücum variantlarının nəzərdən keçirdiyinə dair kəşfiyyat məlumatlarının olduğunu deyib və özəl sektoru kiber müdafiələri dərhal sərtləşdirməyə çağırıb. Rusiya Biden'ın xəbərdarlığını rədd edib və Kremlin sözcüsü Dmitri Peskov çərşənbə axşamı jurnalistlərə Rusiyanın dövlət səviyyəsində banditizmlə məşğul olmadığını deyib.
Rusiya məhkəməsi müxalif siyasətçi Aleksey Navalnının mənimsəmə və məhkəməyə qarşı hörmətsizlik ittihamları üzrə günahkar tanıyıb. Nəticədə siyasi fəal 9 il həbsə məhkum edilib. Hakim Margarita Kotova hökmü martın 22-sində Moskva yaxınlığında Navalnının saxlanıldığı islah koloniyasında elan edib. Müstəntiqlər onun üçün 13 il həbs cəzası istəmişdi. Navalny həmçinin 1,2 milyon rubl məbləğində cərimə olunub. Navalnının yeni həbs cəzasını hazırda ayrı ittiham üzrə çəkdiyi 2 il yarımlıq həbs cəzası ilə birlikdə çəkib çəkmədiyi və o bitəndən sonra başlayıb-başlamayacağı bəlli deyil. Hakim ona qarşı sürülən ittihamları oxuyarkən arıqlamış Navalny vəkilləri ilə birlikdə həbsxananın mühafizə işçiləri ilə dolu otaqda hakimin ona qarşı sürülən ittihamları oxumasını dinləyib. Həmin zaman 45 yaşlı Navalny təlaşsız görünüb və məhkəmə sənədlərini vərəqləyib. Navalny ötən il 2020-ci ildə Sibirə ziyarətdən döndüyü zaman Sovet dövrünə aid sinir agenti ilə zəhərləndikdən sonra Almaniyada müalicə olunub, Rusiyaya döndüyü zaman həbs olunub. Navalny zəhərlənməyə görə Putini günahlandırıb. Dünyaya baxış proqramını izləyirsiniz. Moskvada çıxan müstəqil qəzet Novaya Qazetanın baş redaktoru Dmitri Muratov Rusiyanın əsasız işğalından evlərini tərk edən Ukraynalı qaçqınlara yardım məqsədi ilə vəsait toplamaq üçün Nobel mükafatını hərəcə çıxarır. Dmitri Muratov 2021-ci ildə jurnalist kimi həqiqəti üzə çıxarmaq uğrunda apardığı mübarizəyə görə Nobel sülh mükafatına layiq görülüb. Jurnalist kimi həqiqəti üzə çıxarmaq uğrunda apardığı mübarizəyə görə 2021-ci ildə Nobel sülh mükafatına layiq görülən Muratov martın 22-sində qəzetində verdiyi açıqlamada fevralın 24-də müharibə başlayandan bəri milyonlarla Ukraynalının artıq didərgin düşdüyünü nəzərə alaraq bu addımı atdığını bildirib. Bütün dünyaya məlum olan bu mükafatı hərraca çıxarmaqda maraqlı olan hərrac qruplarından bizimlə əlaqə saxlamalarını xahiş edirəm deyə o qeyd edib. Muratov və Novaya Qazeta bu elandan istifadə edərək Ukraynada 5 tədbirin atəşkəs, hərbi əsirlərin mübadiləsi, ölənlərin vətənə qaytarılması, humanitar dəhlizlərin yaradılması və qaçqınlara yardım dərhal həyata keçirilməsinə çağırış edib. Moskvanın hücuma başlamasından bəri Rusiya qüvvələrinin 10 minlərlə əskəri Ukraynaya hərbi müdaxilə edib, ölkənin müxtəlif bölgələrində intensiv hava zərbələri və küçə döyüşləri baş verib. Martın əvvəlindən Muratov və onun qəzeti senzura və hökumət xəttinə əməl etməyən jurnalistlərin cinayət təqibi təhlükəsi səbəbindən Ukraynada baş verənlərlə bağlı məlumat verməkdən yayınıblar. Rusiya mediasına nəzarət orqanı Roskomnadzor Rusiyanın Ukraynadakı hərəkətlərini işğal və ya müharibə kimi təsvir etməyə qadağan edib, bunun əvəzinə xüsusi hərbi əməliyyatlar adlandırıldığında təkid edib. Rusiya prezidenti Vladimir Putinin martın 5-də təsdiq etdiyi qanun cinayət törətməkdə təqsirli bilinən şəxslərin 10 ilədək həbs cəzasını nəzərdə tutur. Prezident Joe Biden Çin lideri Xi Jinpinglə ötən cümə gün təxminən 2 saat danışaraq ABŞ-ın Rusiya prezidenti Vladimir Putinin Ukraynaya qarşı müharibəsindən son qoymaq istədiyini bildirib. Çin dövlət mediası məlumat verir ki, Xi Biden-ə Pekinin böhran və ya münaqişə istəmədiyini deyib. Rusiya Ukraynanın uzaq qərbində yerləşən Lviv şəhərində hava bombardmanı kampaniyasının cümə günü hava limanına qədər genişləndirdiyi bir vaxtda prezident Joe Biden Çin prezidenti Xi Jinping ilə video zəng vasitəsilə danışıb və diqqəti amansız müharibə, mülki əhali və əzablara yönəldib. Ağ Ev bildirir ki, Biden Rusiya prezidenti Vladimir Putinə qarşı sərt sanksiyalara dair qərbin birliyini və Rusiyanın Ukrayna şəhərlərini bombalamasına dəstək verəcəyi təqdirdə Çinin üzləşəcəyi fəsadları qeyd edib. Çin dövlət mediası bildirib ki, Xi Ukraynadakı vəziyyətin bu həddə çatmasını görmək istəmir. Bir ekspert Amerikan səsinə bildirib ki, Putin müharibəni davam etdirmək üçün kömək istəməklə Çini çox çətin vəziyyətə salıb. Cümə axşamı dövlət katibi Anthony Blinken Çinin müharibəni dəstəkləməsi ilə bağlı narahatlığını dilə gətirib. Biz hesab edirik ki, xüsusilə Çinin prezident Putinə təsirindən istifadə etmək və dəstəklədiyini bəyan etdiyi beynəlxalq qayda və prinsipləri müdafiə etmək məsuliyyəti var. Bunun əvəzinə Çin bunu pisləməkdən imtina edərək əks istiqamətdə hərəkət edir. Özünü neytral hakim kimi göstərməyə çalışır. Və biz onların Ukraynada istifadə etmək üçün Rusiyaya hərbi texnika ilə birbaşa yardım etməyi düşünmələrindən narahatıq. Bazar ertəsi ABŞ-ın Milli Təhlükəsizlik Müşaviri Jake Sullivan və Çin Kommunist Partiyasının baş diplomatı Yan Tseçi də Romada Ukrayna ilə bağlı danışıqlar aparıblar.
Ekspertler Amerikan səsinə bildiriblər ki, Putin qərb sanksiyalarından ağır zərbə alıb və onun Ukraynadakı baha başa gələn müharibəsini maliyyələşdirmək üçün Çindən çox böyük məbləğ lazımdır. Rusiya və Putinə çoxlu pul lazımdır. Az yox, çoxlu pul. Onların ehtiyac duyacağı pulu məncə Çin qarşılığında həqiqətən böyük bir şey əldə etmək şərti ilə vermək istəyəcək. Və Putin bunun üçün bütün ölkəsini Çinə girov qoymaq istəməz. Hazırda Viyana'da dayandırılmış İran nüvə danışıqları ABŞ, Rusiya və Çinin, üstəlik əlbəttə ki İran, Böyük Britaniya, Fransa və Almaniyanın da iştirak etdiyi bir başqa çətin məsələdir. Dövlət Departamentinin sözcüsü Ned Price bildirib ki, o tərəflərin razılığa yaxın olduğuna inanır, lakin Rusiyanın Ukrayna ilə bağlı sanksiyalardan çıxmaq üçün razılaşmadan istifadə etməsinə icazə verilməyəcək. Hesab edirəm ki, iki şey doğru ola bilər. Birincisi, İranın nüvə proqramının tənzimlənməsi üzrə bircə hər tərəfli fəaliyyət planı Rusiya Federasiyası və müharibə səbəbindən ona qarşı tətbiq edilən sanksiyalar üçün qaçış qapısı olmayacaq. Ancaq ikincisi, biz Rusiyanın öhdəliyinə götürdüyünə, bircə hər tərəfli fəaliyyət planının bir hissəsi olan nüvə layihələrində iştirak etdiyinə görə sanksiya tətbiq etmək fikrində deyilik. İran, Rusiyanın Viyana danışıqlarında razılığa gəlməyə mane olmayacağını bildirərək, danışıqlarla Ukraynadakı hadisələr arasında heç bir əlaqənin olmadığını bildirib. Bugün dünyaya baxışla sizə çatdıracaqlarımız bu qədər. Amerikanın səsinin efirindən mən Bayram İskəndərov sizə sağollaşıram. Hələlik.